Polşa artıq bilirsiniz son zamanlar viza vermir. Azərbaycanda viza vermir və bizim soydaşlarımız Polşa deyil, Slovakiya səhv eləmirəmsə, yoxsa Sloveniya bu ölkələr üzərindən viza alaraq Macarıstan, Budapeşt üzərindən Polşaya keçirlər. Bilirsiniz ki, Şengen zonasına daxil olan ölkələr əlində viza varsa, istənilən ölkəyə gedə bilərsən. Bu Şengen zonasına daxil olan ölkələrə və mənim dostum da tək dostum olmayıb, təbii ki, ətrafında bir neçə nəfər olub, bir neçə Azərbaycan qrup halında çıxıblar və gəliblər Macaristana, Budapeştdən keçiblər Polşaya. Şəhərin adı yadımdan çıxıb Polşaya və onlar orada görüşdükləri adam, danışdıqları adam güya vəkil olub, dırnaqarası, bilmirəm. Adam vəd verib, Azərbaycanda vəd verilən maaş, məsələn, 20 zlotdur, nədir bilmirəm onların pul vahidi, Polşanın. Polşa pul vahidi ilə 28 zlotdur nədir ondan verirlər, verməliymişlər və plus sadəcə səhər smenişi olacaqmış. Amma gəlib vəkildə görüşüblər ki, vəkil güya bunların işlərini görəcək və burada işlədikdən, vergi verdikdən sonra bunların sənədlərini miqrasiya idarəsinə təqdim edəcək, oturum yaşama izni alması üçün. Təəssüflər olsun ki, həmin adamın özünə görüşəndəki dırnaqarası olan vəkil bunlara izah edib ki, yox, heç də bunlar belə deyil. Nə səhər smeni təkcə deyil, gecə də var, səhər də var. Plus 28 zlot deyil, 22-dir, daha azdır və pauza müddətləri var. Bunların istirahət vaxtları var. Yarım saat, o yarım saat ərzi, yarım saat yoxsa 15 dəqiqə yeməyə gedib gəlib çatdıra bilməyənin pulundan kəsirlər ki, bunların da deyir, biz zavod o qədər böyükdür. Mən oraya get, qayıt, yemək artıq nahar vaxtı bitirir ki, bu da ki, məlum məsələ sənin pulundan kəsilir ki, bu da insanlara zaten sərf eləmirdi.